Ariflərin bir dənə qəşəng sözü var. Deyir, kimi razı salsın, qul olar sənə. Kimi razı salsın, qul olar sənə. Nəfsi razı salsın, əsir olar sənə. Yeganə nəfsdir. Ariflərin bir bənzətməsin. Nəfs belədir, onu razı salsın, əsir eləyər səni. Əl çəkməz səndən. Hələ deyər, bax, hələ deyər, filan günah et, filan günah et. Bəli, düzdür, insan qadağan olduğu şeyə can atır. Bir şey ki, insanda qadağa var. Bəzi vaxtlar bilə-bilə görsən, bir dənə videonu çəkirlər, altta yazılar, buna baxma. Buna baxma, yəni hamı baxır. Nəfsdə bir xüsusiyyət var. Neyə ki, qadağa oldu, neyir? Can atır. Can atır. Qəbul. Qəbul. İnsan qadağa olduğu şeyə can atar. Amma bu demək deyil ki, həmən şeyə təhrik olsa can atmaz. Həmən şeyə reklam olunsa can atmaz. Həmən şey aşkar olsa can atmaz. Bu onun mənasıdır. Yox. Düzdür, qadağa olsa onu bəzi insanlar nəfsinə mübarizə can atmaq istəyir. Amma o aşkar olsa, təhrik olunsa, onda necə can atmayacaq güya? Gülünc sözdür. Misal deyim sizə, deyim məsələn, narkotikə nə qədər məhdudiyyət olsa, qınaq olsa, daha da insanda ona maraq yanır. Əksi nədir? Qoy rahat olsun. Təsəvvür elə, bir hara gedir, bütün dükanda narkotika var. Rahat qoy olsun. Hara çıxdı götürə bilsin. Onda nə olacaq? Narkotikaya olan sevgi azalacaq. Təhrik olmasa, təhrik olsa insan ona tərəf getməyəcək. İnsanlar ondan uzaqlaşacaq. Yolu budur. Dodur, uzaqlaşmayacaq ki. Lap rahat olsa, lap çox ona tərəf nə olacaq, gedəcək. Buna məntiq deyilə müğalitə. Deyir ki, məhdudiyyət var deyənə insan can atır. Bəli, məhdudiyyətə insan can atır. Amma bunun cavabı deyil ki, həmən günaha qarşı, həmən pisliyə qarşı təhrik olunsalar insanlar, onda ona tərəf getməyəcəklər. Bu nə nəticədir? Niyə getməyəcəklər ki? Bu yanlışdır.